Hər kəsə salam, xoş gördüm hər birinizi, necəsiniz əzizlərim? Bugün də sizlər yeni bir vlogdan salamladığım üçün çox şadım. Artıq gördüyünüz kimi bu vlog isə evdən deyil, yoldan açmışam. Bugün isə yolumuz Şəkiyədir. Artıq neçə dəfə idi ki, Instagramda Şəki yaylası qarşıma çıxırdı və biz də dedik, yay bitməmiş, gedib Şəkində görək. Və yolumuz Şəkiyədir, birlikdə uşaqlarla Şəki yaylasına gedirik. Və elə yeri gəlmişkən, məni Şəkidən izləyən bilirəm izləyicilərim var. Buradan hər birinizə sevgilərimi və salamlarımı çatdırıram. Və Şəki yaylasına gedən yol həqiqətən çox maraqlı bir yol idi. Hər tərəf dağlarla, çaylarla əhatə olunmuşdu və çox gözəl, möhtəşəm bir mənzərəsi var idi. Və bir də burada görürsüz, yaxınlaşdıraraq çəkmişəm. Orada bir yüksəklik gördük, bilmədik o dağdımı, yoxsa zirvədimi. Hətta orada bir neçə yayladı olarkən, bir neçə şəkildən də soruşdu və onlar da heç bu yüksəklik dağ ya zirvə olduğunu bilmədilər. Əgər buradan həmin yüksəkliyin və yaxud da dağın adının nə olduğunu bilən varsa da, xahiş edirəm, burada şərhlərdə qeyd etsinlər. Artıq yaylaya çatmışıq və onu da deyim ki, bura Instagramda gördüyüm qədər həqiqətən də çox gözəl bir yerdir. Və deyərdim, əgər yayda istirahat etmək istəsəniz, bir günlük də olsa yaylaya gedin və çox gözəl bir mənzərəni görərsiniz. Və əlbəttə Şəkiyə gəlib buradakı əyləncələrdən istifadə etməmək də olmazdı. İlk əyləncəmiz isə ATV turidir. Biz birinci dəfə bu turdan istifadə etdiyimiz üçün uşaqları tək minməyə qoymadıq, qorxduq. Ona görə böyük oğlum mənimlə, balacam isə atası ilə bir yerdə mindik və meşənin içində 15 dəqiqəlik tur atdıq. Həqiqətən də çox əyləncəli idi. Burada isə nəzarətçilər necə sürmək qaydasını başa salır və ilk öncə çətin görünsə də əslində çox asan və maraqlı idi. Gedəndə mən, qaydanda isə oğlum sürdü. Burada artıq ATV turu bitirib ziplayna gəlirik və bu əyləncədən də yalnız uşaqlarla mən istifadə edəcəyik. Yoldaşımda yüksəklik qorxusu olduğu üçün o heç vaxt belə yüksəkdə olan əyləncələrdən istifadə etmir. Düzünü desəm, uşaqlar çox yaxşı şəkildə, yəni bu ziplayna istifadə etdilər. Yəni
qorxmadan geri dönüş elədilər. Mən də ilk əvvəl qorxmasam da, hazırlaşandan sonra artıq ipdən asılı vəziyyətdə qalmışdım və qorxduğumu hiss elədim. Hətta burada gölün üstündən keçəndə həqiqətən çox qorxmuşdum və elə bilirdim bu dəqiqə ip qırılacaq, mən də gölün içinə düşəcəm. Ancaq məcbur da geri dönüş yox idi, yuxarıda asılı vəziyyətdə idim. Beləcə elə məcbur olaraq qorxaraq gedib, elə qorxaraq da geri qayıtmışam. Və artıq günortadır, yemək vaxtıdır, hamımız da acmışıq. Günorta yeməyimizi yedikdən sonra isə başqa əyləncələrə getdik. Artıq yeməyimizi yeyib bitirmişik. Balaca oğlum burada uşaqlar üçün olan əyləncəyə gəlmək istədi və onu bura gətirmişəm. Buradan sonra isə başqa bir əyləncəyə gedəcək. Bu əyləncənin də adı yox idi, elə sürüşkən deyirdilər və buradan da yenə uşaqlarla mən istifadə edəcəm. Burada isə katamarana minmək üçün gedirdik, ancaq növbədə həddindən artıq adam çox olduğu üçün ondan istifadə edə bilmədik. Qeyd edim ki, Şəki yaylasında iki belə şəlalə var. Birincisi budur. Bu şəlaləni ora gələn bütün qonaqlar görə bilər. İkinci şəlaləni görmək üçün isə 300 metrlik asma körpü var. Onu keçib yolun sonunda həmin şəlaləyə çatmaq olur. Ancaq mənim asma körpülərə qarşı fobiyam olduğu üçün biz həmin şəlaləni görməyə gedə bilmədik. Bunlar isə gölün üzərində quraşdırılmış çay evləri idi. Biz də indi ağ rəngli tüllərlə bəzənmiş çay evində çay içməyə gedəcəyik.
Artıq yaylada gəzintimizi bitirmişik. Saat axşam 8-dir və hava qaralmağa doğrudur. Biz isə artıq evimizə yola düşürük. Və yol üstü dayanıb, Şəkinin vaz keçilməz olan Şəki havası ilə Bamiya alıb, yenidən yolumuza davam elədik. Şəkidən çox gözəl təəssüratlarla geri döndük və yol uzun olmasına baxmayaraq, deyim ki, həmin yerləri gedib gəzib görməyə dəyər. Artıq gəlmişik, evimizdəyik və burada məni izlədiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm. Çox sağ olun və bütün vlogların sonunda olduğu kimi yenə də xatırlatma edirəm və sizin dəstəyinizlə kanalımı böyütmək istəyirəm. Bu yolda mənə kömək etsə çox şad olaram və nə etməli olduğunuzu da bilirsiniz. Kanalıma abunə olmağı, videoları bəyənməyi, like atmağı və şərh yazmağı unutmayın. Bir vlogun daha sonuna gəldik. Artıq sağollaşaq. Yeni vloglarda görüşmək ümidi ilə. Allah amanında qalın. Özünüzə yaxşı baxın. Hələlik.